Hansı bir müğənni sizin ifanızla üzünüzü ağ eləyib ki, bu əla. Bax, buna başqa bir bəstəkar üçün bu həqiqətən də bir üzü ağ olması bir addım idi ki, atıldı. Çox üzr istəyirəm. Sualı düzgün, dəqiq başa düşün. Müğənnim mi mənim üzümü ağ eləyib? O bəli. Sənin mahnı oxuyub ki, bir çox ifaçılar olub. Yəni, xüsusən qeyd eləyə bilərəm, Röyə xanım, Könül Kərimova, Elton, sonra kimlər var? Üç ad var. Yəni, sevilən məşhur mahnılarımdan var da, belə biraz ondan bilərəm. İndi minusa gedək. Kimlər var ki, kaş bu mahnını mən ona əziyyət çəkib yazıb verməyəydim. İndi deyək, bayaqdan olaraq mənim faksiya olaraq reytingim düşdü. Davay. Valla mən, yox, reytingim düşmək söhbəti olmayıb. Çünki heç reytingim bilmir. Çünki mən peşman olduğum mahnılar var ki, o adreslərə gedib. Məsələn, elə qoy dostumu deyim ki, sonra problemi, məsələn, Xuraman təsdiqləyə bilər buradan. Xuraman Şuşalı o gün efirdə dedim. Mənim əzizimdir. Dostumdur, çox istəyirəm. Dostdan danışım. Xuraman Şuşalıda bir mahnım var. Mahnı özü mənim yadımdan çıxıb. Amma bilirəm ki, yaxşı mahnıdır. Xatırlayıram. Mahnını büküb, aparıb, naftalinləyib, qoyub evdə. Düzdür. Bəlkə o mahnı çıxsaydı, taliyə bəxti gələrdi, sevilərdi. Məqamında. Yox, indi də təzdən bunu yenidən, yeni nəfəslə, yeni aranjumanda və s. təqdim eləsək. Bəlkə də o, onun sənət yaradcılığının bir dönüş nöqtəsi ola bilər. Niyə doğru? Adam aparıb mahnını evə qoyub. İndi bir də mahnı oxuyacaq. Mən ondan necə razı ola bilərəm? Hazır-hazırdan mahnı oxuyacaq. Yox, yəni peşəkarcasına mən Xuramandan necə razı ola bilərəm? İnsan kimi razı ola bilərəm, yoldaş kimi razı ola bilərəm. Amma bir variant olubmu ki, ifa eləyib, amma ürəyinizcə olmayıb ifa? Çox olub. O da müğənninin ifaçının pis ifaçı olduğuna dəlalət etmir. Adam sadəcə olaraq mahnını seçib ki, ürəyim istəyir bunu oxumaq. Bəlkə də onun, deyək ki, oxu tərzində yaddı, bəlkə bugünə qədər o janrda ifa etməyib. Amma ürəyi istəyir ki, bir şey yoxsun. Və yaxud da deyib ki, zamanında da, indi təbii ki, mən bir müddət tələ sakitçilik, özümə bir az sakitçilik vermişəm. O dönəmdəki mahnılar çıxırdı filan-filan, ad gedirdi, çatırdı, bundan mahnı alsaq uğurlu olar, yaxşı olar, belə ifaçılar da var idi. Gəlirdilər, o yükü daşıya bilmirdilər. İndi onlar da çoxdur. Necə, üzümə qardanlar çoxdur, qaralar da var.